Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Siz həqiqətən, yəni Azərbaycanın lazım gələndə tərcüməçisiz, filansız, bəşməkansız, yəni Azərbaycanı xarici dildə gəldi, xarici dildə, rus dilində gəldi, rus dilində təmsil edirsiniz. Amma bu sizin bu kadr siyasətinizdə müəyyən qüsurlar var. Cənab prezident, siz Nasır rayonuna icra başçısı təyin etdiyiniz Aqil Nəzərli çox təəssüf ki, Azərbaycan dilində normalını bilmir. Hətta bu adam yazıb oxumaq nədə onu bilmir. Bu adam telefonda bəxtiyarla ixtiyar sözünü ayırd edə bilmir. Ki, zəng etdiyi adam bəxtiyardır, yoxsa ixtiyardır. Cənab prezident, bu adam ancaq bir yaxşı mükəmməl işi odur ki, rayonda korrupsiya, rüşvət bu işlərin başında yaxşı durur. Çünki bu adamın əvvəlləri alverçi olubdur. Bu adam orta təhsilləri görməyibdir. Bu adam orta məktəbdə, yəni part arxasında oturmayıb. Bu adamın təhsil aldığı, bu gündə Laçın cəmatı məşhur gördüyü bir zil 131 var. Çünki o zil 131-də bu adamın orta məktəbə həyatı keçir. Hətta bu adam ali təhsil nədir onu görməyib. Hərbi nədir onu görməyib. Bu adamın bünövrəsi ticarətlə məşğul olub. Ona görə də yaxşı biznesmindir. Rayonu bu günləri söndərirdi biznes mərkəzinə. Ki, bütün idarə, müəssisə, bütün hamıdan şapqa yığır, haqqı hesab yığır. Bu adamın bu şapqalarla yanaşı, qardaşı müqabil nəzərli əsas pulları o toplayır. Laçın Petrol adlanan bir petrol var. Bu petrolda daimi bunların bir ofisləri var. Bütün idarə müdürləri gəlir, hesabı orada verir. Demək olar ki, buna əsas pul toplayanlardan biri Laçın rayon prokurorudur. Çünki Ceyhun Almasov. Ceyhun Almasov 120 dənə müəllimdən 3000 manat dəyərində 360 min pul topladı. Çünki bunların diplomları saxta çıxıbdı. Saxta çıxmışsa bu diplomu saxta olan müəllimlərdə ən azından bir ödəmə yazılmalı idi. Bunlar işə borclanılmamalı idi. 360 min pulun müqabilində bu adam həmin müəllimləri yenidən işlə təmir elədi. Ceyhun Almasovun rüşvət qalma qalı bundan da bitmiş. Ceyhun Almasov, mənim həmkəndliyim İsmailov Gülzar Camal qızının döyülərək uşaq tələf etməsini sərtciları uşaq tələf etmişdi döyülməklə. Bu ən azından, yəni sizin Azərbaycan prezidenti olaraq uşaq ölümünə qarşı həmişə siz mübarizə edəsiniz ki, uşaqlar ölməsin. Çox təəssüf ki, Gülzarın döyülərək ölən uşağının qanını Ceyhun Almazov 3-4 min pul müqabilində batmışdı. Cənab prezident, Ali Başkomandan, bununla bitmir Ceyhun Almazovun əməli. Rayonda dəfələrlə bıçaqlanma hadisəsi olmuşdu, döyüm faktları olmuşdu, ölüm hadisəsi olmuşdu. Bunun heç biri istintaqa getməmişdi. Ancaq və ancaq Ceyhun Almazov özü qondarma cinayət işləri açır və pulun müqabilində bu işləri xitama verir. Mən sizdən bir də tələbim odur ki, Ceyhun Almazov o Ceyhun Almazov üçün Cənab Baş Prokuror Zakir Qalalov bu adamı hətta qəbul vaxtı, Arif Feyzullayev qəbulda olan vaxtı Hüseyin müəllimi müdafiə etdiyinə görə bu adamı otağından da qovmuşdu və bugün bu Laçın rayonunun müvəqqəti prokuror əvəzidir. Cənab Ali Başkomandan, biz sizdən çox-çox xahiş edirik ki, bu iki məmur haqqında ölçü götürəsiniz. Bu məmurlar rayonu talamaqla məşğuldur. Laçın rayonunda sosial problemlər o qədərdir ki, əhalinin yolu yox, işığı yox, suyu yox. Aqil Nəzərlinin 85 min dəyərində vurduluğu 2 dənə artisan bu günləri heç cəmaat ondan malını da suyara bilmiş. Bu nə səviyyədə suyu vurduruqdursa, yəni bizə acı su çıxardıqdır. Bizim üçün bu günləri Laçın rayonunun işğal olunması bir zərbədirsə, Aqil Nəzərlinin Laçın rayonunu idarə etməsi, Laçının işğalından qat-qat bizə ağır zərbədir. Çünki bütün Laçınlar özün təhqir olunmuş hesab edir. Laçın rayonu böyük alimləri yetirmişdi, Cabbarov kimi şəxsiyyət yetirmişdi, yəni adın çəkə bilmədiyim bəyən ziyalılar yetirmiş. Çin o ziyalılardan biri şəxsən Salman müəllim olmuşdu. Amma çox təəssüf ki, həmin ziyalılar yetirən Laçın rayonu və 3000 müəllimi müəyyən idarə müəssisədə işləyən ziyalıları bir savadsız, telefondan adı oxuya bilməyən, tərcüməyi halın yaza bilməyən belə bir məmur rəhbərlik eləyir. Bu Laçınlar üçün Laçının işğalından çox böyük təhqirdir.
Cənab prezident, sizdən çox-çox xahiş edirik ki, bizim rayonumuza Laçın cəmaatına layiq, Laçın cəmaatı mərd xasiyyəti ilə məlum, həmişə cəmiyyətə məlum olub. Laçın rayonuna layiq bir dənə ziyalı təyin edəsən Laçın icrabatçısı. Aqil nəzərli kimi korrupsioner, rüşvətxor məmurdan bizim canımızı qutarasın. Və bizim yeganə ümid yerimiz sizsiniz.